Məsələlərdən danışdıq. Sırada bir sujetimiz də olacaq. Rusiyanın Lukoil şirkəti Azərbaycanı tərk edir dedi. Şirkət Birləşmiş Ştatlar sanksiyaları səbəbindən Şahdəniz layihəsindəki payını satmağa çalışır. Çəmbər isə daralır. Şirkətin dekabrın 13-ünə qədər vaxtı qalıb. Çünki bu müddətdən sonra Lukoilin bütün beynəlxalq bank əməliyyatları dayandırılacaq. Bəs şirkətin aqibəti necə olacaq araşdırmışıq. Amerika Birləşmiş Ştatlarının Rusiyanın Ukrayna ilə savaşı bitirməsi üçün göstərdiyi təzyiqlər davam eləyir. Lukoil sanksiyalar səbəbindən Şahdəniz layihəsindəki 19,99% payını satmağa çalışır. Məlumata görə, şirkətin dekabrın 13-nə qədər vaxtı var. Çünki bu müddətdən sonra Lukoil Cash Call adlanan maliyyə öhdəliklərini yerinə yetirə bilməyəcək. Bu, şirkətin səhmdar və ya tərəfdaşlarından birgə müəssisənin maliyyə öhdəliklərini ödəmək üçün əlavə vəsait tələb etməsidir. Sözü gedən proses layihənin xərclərini ödəmək üçün tələb olunan vəsaitin bir hissəsini təmin etməsinə imkan verir. Bu ödəniş hissəsi yalnız Amerika Birləşmiş Ştatları dolları ilə həyata keçirilir. Öhdəliklərin təmin olunmaması isə şirkəti 2026-cı il fevralın 13-dən etibarən default riski ilə üz-üzə qoyur. Tərəfdarlar arasında default riskinə, yəni ki, tərəfdarlardan birinin öhdəlikləri ödəyə bilməmə riskinə gətirib çıxarıla bilər və bu baxımdan normalda iqtisadiyyatda 90 gün və 90 gündən sonraki müddət verilir. Bu zaman çərçivəsində ödənişlər oluna bilər və bu da olunmasa 12 ay ərzində müddət verilir. Əgər 12 ay ərzində ödənişlərin geri qaytarılması mümkün olmazsa, ödəyən tərəfin collateralsı, yəni ki, daşına bilməz əmlaki girov şəklində müsadirə oluna bilər. 2022-ci ildə Lukoil Petronas'a məxsus əlavə 9,9% payı alaraq iştirak payını 19,99%-ə yüksəldib. Məlumata görə pay artımı şirkətin xarici aktiv portfelində vacib rol oynayıb. Eyni zamanda Şahdəniz layihəsi şirkətin Avropa bazarına daha yaxın